Günağa müəllim Azərbaycanın Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətindən deputatlar Elxan Süleymanov, Müslüm Məmmədov və Elşən Musayev çıxarılıbdır. Rəsmi açıqlamaya görə bu dəyişiklik rotasiya qaydasında baş veribdir. Ancaq məlumdur ki, Süleymanov və Məmmədov adları İtaliya prokurorluğunda barəsində araşdırma aparan Aşban keçmiş vitse prezidenti Luca Valenti ilə əlaqələrdə keçir. Bu dəyişiklik Azərbaycan Avropadakı imicinə dəyişəcəkmi, təsir göstərəcəkmi? Əvvəla Azərbaycan 2000-ci ildən Avropa Şurasının üzvüdür. Əgər rotasiyayla deputatların dəyişməsi qaydası mümkün var idisə, niyə bu vaxta qədər bir dəfə də həmən bu rotasiyadan istifadə olunmayıb? Bu bir sualın biridir. Və ikinci artıq sual olmayacaq. İkinci isə birbaşa cavabdır ki, Azərbaycan parlament nümayəndələri Avropa Şurasında olarkən Azərbaycanda demokratiyanın, söz azadlığının, vicdan azadlığının, azad seçkilərin keçirilməsi ilə bağlı heç bir tələb qoymadan daima bu məsələlərdə Azərbaycan hakimiyyətinin mövqeyini möhkəmləndirmək üçün istifadə ediblər və bunun üçün də zaman-zaman Kürt diplomatiyası deyilən diplomatiyadan istifadə olunub və Azərbaycanda məncə siyasətən azca məşğul olan bütün insanlara məlum idi ki, bu işin başında Elxan Süleymanov durur və nəhayətdə hal-hazırda sizin də qeyd etdiyiniz kimi İtaliya prokurorluğunda Aşpanın keçmiş vitse prezidenti Luca Valentinin barəsində açılmış cinayət işində həm də Elxan Süleymanov və Müslüm Məmmədovun da adları gedir və İtaliya prokuraturasının da Azərbaycan prokuraturasından fərqli olaraq müstəqil qərar verəcəyini düşünən Azərbaycan hakimiyyətinin yadına indi rotasiya düşüb və güya rotasiya qaydasında həmən deputatları geri çağırıb, onları yeni deputatlarla əvəz edir. Bu heç nəyi dəyişməyəcək. Çünki Azərbaycanda seçilmiş deputat anlayışı yoxdur. Azərbaycanda təyin olunmuş deputatlar var. İndi onların yerinə təyin olunan deputatlar da əvvəlki deputatların işlərini davam etdirməyə bir qədər ehtiyatla cəhd eləyəcəklər. Çünki artıq bir sir açılıb və Avropa artıq prokuraturalarında, Avropa ölkələrində Azərbaycan hakimiyyətinin və Azərbaycan hakimiyyətinin Avropa Şurasında nümayəndələrin hansı işlərlə, çirkin əməllərlə məşğul olduğu faktları ortaya çıxıb. Məncə bu dəyişiklik Azərbaycan hakimiyyətinə heç bir müsbət imic qazandırmayacaq. Azərbaycan hakimiyyətinə müsbət imic qazandırmaq yalnız azad demokratik seçki keçirmək olar. Ölkədə siyasi məhbusların azad edilməsi olar. Ölkədə söz və vicdan azadlıqlarının qorunması olar. Ölkədə müxtəlif bəhanələrlə həbs olunan jurnalistlərin azad edilməsi olar. Yəni, Avropa bu yaxınlarda məşhur siyasətçilərin belə bir sözü vardır ki, Azərbaycanın imicini qaldırmaq üçün küllü miqdarda pul xərcləməyə ehtiyac yoxdur. Azərbaycanın imicini qaldırmaq üçün Azərbaycanda demokratik seçkilər keçirmək və əvvəl sadaladığım faktları həyata keçirmək kifayətdir ki, Azərbaycan dövlətinin imici həm Avropada, həm dünyada, həm də Azərbaycan xalqının qarşısında qalxmış olar. Bu cür xırda gedişlərlə, bu cür aldadıcı gedişlərlə isə nə xalqı, nə Avropa parlamentarilərini, nə Avropa Şurasını, nə də mütərəqi bəşəriyyəti aldatmaq olar. Bu, əbəs bir cəhddir. Hakimiyyətdən daha doğru, daha düzgün, xalqın mənafeyinə uyğun addımlar atmasını, məqsədə uyğun olduğunu bir daha onların diqqətinə çatdırmaq istəyirəm. Əgər imiclərini artırmaq istəyirlərsə, siyasi məhbusları azad etsinlər, azad demokratik seçkilər keçirilməsi üçün ölkədə şərait yaratsınlar. Söz, mətbuat, fikir, vicdan azadlığına qoyulan məhdudiyyətlər aradan qaldırılsın
nahaqdan həbs olunan insanlar, o cümlədən jurnalistlər də həbsdən azad olunsun. Günah müəllim, Aşma nümayəndə heyətində qərar dəyişikliyi həm də Azərbaycan-Avropa Şurası arasında yaranmış gərginlik fonunda baş verdi. Bu dəyişiklik gərginliyə bir istilik gətirəcəkmi? Azərbaycan hakimiyyəti buna hesablayıb. Öz niyyətini buna hesablayıb ki, bir sərinlik gətirəcək. Məncə gecdir artıq. Məncə Azərbaycan deputatlarına artıq Avropa Şurasında yaranan münasibət məlumdur. İstənilən ora gedən yeni adama da hələ uzun müddət əvvəlki deputatların gördüyü mənfi işlərin təsiri öz izini göstərəcək. Və bir daha deyirəm ki, bu yollar Azərbaycan üçün çıxış yollarıdır, Azərbaycan hakimiyyəti üçün çıxış yollarıdır. Azərbaycan hakimiyyətinin nümayəndələri tez-tez də biz Avropa Şurasından çıxarıq, ondan biz nə itirərik ki, deyirlər. Mən sadəcə demək istəyirəm ki, bu cümlənin sahibləri təfəkkür və ağlın ifadəsini ifadə eləmirlər. Bu fikir, ağıllı adamlarda belə fikirlər ola bilməz. Avropa Şurasından çıxmaqla biz nə itirəcəyik ki, əgər itirməyəcəkdirsə, niyə 2000-ci ildə ora daxil olmuşuz? Və 2000-ci ildən bu vaxta qədər Azərbaycan hakimiyyəti o vaxt Avropa Şurasına qəbul olarkən qəbul elədiyi öhdəliklərdən yalnız birinə əməl edib. O da istisnası olaraq Qarabağ məsələsinin sülh yolundan həll eləməsi məsələsidir. Qalan bütün məsələlərdə heç bir öhdəlik yerinə yetirməyib, əksinə elə keçən ildə Avropa Şurasının yekun bəyanatından qətlənməsindən görünürdü ki, Azərbaycanda bütün məsələlər, demokratiya məsələləri, insan hüquqları məsələsi, bütün azad seçki məsələsində daima geriləmə olub və indiyə qədər də heç bir irəliləmə olmayıb. Eyni zamanda 2000-ci ilə qədər və 2000-ci ildə qəbul olunmuş qanunların yenidən mürtəciləşməsi prosesi gedir ki, Avropa Şurasının və ümumiyyətlə diplomatların nəzərindən qaçan hal deyil bu. Əgər günü gündən Azərbaycanda qanunlar mürtəciləşirsə, konstitusiya mürtəciləşirsə, onda Azərbaycan hökumətinə, Azərbaycan deputatına hər hansı bir inandan söhbət gedə bilməz. Gülağa, mən təşəkkür edir, suallarımız ətrafa cavab verdiyiniz üçün minnətdarım. Çox sağ olun.